Arxaya, arxaya. Cəbərət səcili, cəbərət səcili. Bir oğlum var, vətən yoluna göndərmişəm, torpaq üzrə. 10 dənə də oğlum olsaydı göndərərdim. Tək vətən sağ olsun. Qarabağ bizimdir, bizim olacaq hər biri var. Allah Ali Başkomandanımızın canını sağ eləsin. Qazimizin adı deyək zəhmət olmasın. Talih Cəmalov. Talih Cəmalov. 097 növrəli tank alayının tankçisi. Suvaki dərdəsindir. Hal-hazırda. Hal-hazırda. Sağ olun, sağ olun.
Allah kömək. Onun üçün əməliyyat olur. Bakı sağlamlıq klinikasında yatır. Neçə yaşı var qazimizin? 21 yaşı var. Allah kömək. O sönür. Deyir, ata deyir. Şükür Allaha ki, qələbəmiz oldu. Mən heyfsizlənmirəm. O biri küçümdə qurban olsun torpağımıza, vətənimizə. Hansı bölgədə döyüşdə olub? 097 növrəli tank taburunda olub. Füzulidə döyüşə-döyüşə gedib, Şuşa ətrafında ağır yaralanıb. Tank taburunda. Bu qazimizin balasıdır? Yox, bacısı balasıdır. Adın da o qoyub, Turan. Allah saxlasın, böyük oğlan olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Allah onun komandiri Amir Heydarova rəhmət eləsin. Tankda şəhid oldu. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Başqa bir də deyə bilərəm ki, biz bir millətik, iki millətik, bir dövlətik. Allah Ali Başkomandanımızın canını sağ eləsin. İlham Əliyevi. Allah Türkiyənin də prezidenti Rəcəb Ərdoğanın da canını sağ eləsin. Ki biz qardaş ölkürük. Biz hər bir vaxt bir-birimizə dəstək olacaq. Çox sağ olun. Yaxşı, sağ olun. Neçə dənə erməni tankı vurur? Onu da bir dəqiq edin. Hə, qeyb edin. Neçə dənə erməni tankı vurur? Neçə dənə BMP vurur oğlu? Toplar vurur, piyadalar vurur. Hər gün var. Atan sən gelirdin ki, oğlum necəsin? Deyirdi, ata, büyünləri Cəbrail'i aldıq. Söyünə-söyünə, büyün Füzulini aldıq. Büyünləri Zəngilanı aldıq. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin, şəfa versin. Yaşasın Azərbaycan! Azərbaycan! Hər gün vaxt bizimlə olacaq. Thank you.
Solunamır elə. Baxdan qalıqlanır, həç olmaq da qalıq edə bilər. Məsəkdir, məsəkdir. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Beş dəqiqə, bir dəqiqə. Gəl, Orakta ben de orak giydim. Tamam ya. Atlamayacağım. Ömer arkada kalın. Burada ya. Allah Allah, telefon bu. Telefon bu. Çəkin gözü dərsən. Həsənlə kürsü çəkin, gəl. Bir dənə uşağa bir dənə bayrağı təkinsin.